bugünə qədər mən sizinlə bal demişəm. Kobriya da zəhər gələndə pis gəl. Kobriya da zəhər gələndə pis gəl. Bir qeyrətin qeyrətə gəlməyi də olur. Təpər sizə təpər gələndə pis gəl. Təpər sizə təpər gələndə pis gəl. Dəyərlərin zirvəsi var üstümdə, cilvələrin cilvəsi var üstümdə. Həzrət Əli kölgəsi var üstümdə. Sərgərlə nəzər gələndə pis gəl. Sərgərlə nəzər gələndə pis gəl.